yoluna dönmeyecek azatlığa gitme için esker ve tel emaneti yurt emaneti. Gördük, görmüşük ve hemşe biz onunla fəxt edirik. Siz de başınızı burada tutun ki, sizin elə evladınız var. Şehitler ölür, var. Onlar hiç burada tutmuyor. Bizim babalarımız da mübarizin yolunu giderek, mübarizin adımını atarak 30 illik şahidi olan torpaqlarımızı geri qaytardılar. 3000 şehidimiz, 5000 qazimiz ve Rəşadətli əskərlərimizin qüvvəsi ilə geri qaytardılar. Nəinki mübariz, həm bütün şəhidlərimizlə biz fəxr edirik. Vəzilərimiz də fəxr edirik. Bəli, təbii ki, mübariz o qədər cəsur, o qədər qüvvəli, o qədər qorunmaz bir şəxsiyyətdir. Biz hər birimiz, hər bir Azərbaycanlı bunu fəxr edirik. Mübarizin nəinki Azərbaycanda, hər bir kənarlarda, başka devletlerden, xaricdə mübarizin adını her bir prezident, her bir vatandaş çekirdi. Onun kahramanlığını danışırdı. Sabah edin. Ve biz de fark ediyoruz. Şehir ailesi olarak biz de fark ediyoruz ki bizim yine balamız yok. Hamısı bizim balamız. Evet. Ben hamısı. 44 gündə Bakı dağı o balaları, əskərlikdə olanlar, mənim kadar Bakıda dua eləmədilər. O kadar dua edirdim, gecenin gece yarısı yuxu yuxuydu, bir şey yok. Onların hamısı benim balamdır. Ben hiç balamdan heç birisini ayırdım. Düzdür, adların hamısını bilmirəm. Ancak hamısı benim balamdır. Hamısı istəyərək, bilərək həyatlarından, şirin həyatlarından, şirin canlarından geçtiler. Bilirsiniz ana, bizim şəhidlərimiz mübarizin davamçısıdır. Mübariz şəhid oldu, onu təşkil edir, şəhid oldu. Bütün Azərbaycan ayağa qalxdı. Bütün Azərbaycan şəhidlərimiz, devlətimiz, millətimiz ayağa qalxdı. Bizim 30 ildə işğalda olan torpaqlarımız yerə qalxdı. 11 ildir, 11 il, 10 ildə elə bilir. 10 ildə mübariz şəhid oldu. Nə danışmağa dilimiz var idi. Şəxsən mən mübarizin anası kimi erdim bala, hayf sənlər. O vaxta qədər, müharibə, 44 gün müharibəyə qədər mən elə deyirdim. O 44 gün müharibədə Allah mən rəhmət deyirdim. Biz mən özümə balama demişəm, indiyə kimi nədir heç bu şəhidlərə mən rəhmət deyirdim. Onların hamısının başına mən deyirdim. Hamısına qurban olum, hamısına. O iqit balalarımızın, o qorxmazlığınla, o vətənə bağlılığınla, qorxmadılar. Allah onlara elə bir ürək verdi ki, mənim balamımda bütün şəhidlərin qanları. Allah'ım, millet olmaz. Şükür Allah'ım, hər türlə şükür. Demək nəymiş o yazıları buyurmuşlar. Çevrindi bakışlarınız
kanlı seçilerden akışları, güllere gerk olmuş baştaşlarınız, namusun gayreti taşı şehitler. Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, keçi büreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehirler? Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, keçi büreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehitler? Unutmak olar mı sizi şehitler? Dünya mübarizden danıştı. Tüm dünyanın bizdekilerle mübarizden danıştı. Mübarizden bitkinden danıştı. Şehitlerimiz de, kadirlerimiz de, reşadetli askerlerimiz de mübarizin yolundan giden, Kula Teşmoğlu yoluyla giden şehitlerimiz bizim 30 yılda işgal olan topraklarımızı geri kaçtı. Başımızı uzun eder. Bizim için mübarizden bütün şehitlerimizden biz takdirdik. Yaşın şehitler. Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, köşkü büreklerinde kalan oldunuz. Unutmak olar mı sizi şehitler? Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, köşkü büreklerinde kalan oldunuz. O zamanda girişinde 100-150 metrede şehit oldular. Bir bakın o zamanda 150 metrede videoları var. Noyabr üçünde şehit oldular. 17 akşam götürdü. 161. Harbi Seyit.
kocaldı, məni kocaldı. Vətən yolunda axıtdı zıqanını, bu yolun sonunda verdi şirin canını. Oğlum şəhid oldu, gözüm qanla doldu, bir təsəlli var bu yol, cənnətə gedən yoldu. Oğlum şəhid oldu, gözüm qanla doldu, bir təsəlli var bu yol, cənnətə gedən. Nuruzlu şəhid balam, qurban olum bu yola. Hamısı bizim qəhrəman yiğit balalarımızın vasitəsilə torpaqlarımız geri qayıtdı. Allah hər birimizə səbir versin. Şəhidlərimizin hər biri qardaşdır bir gün. Biz də onun şəhidlərindəyik. Hamımız bir-birimizə əziz işimizdir. Bəli. Allah həbəkdir. Bir oğluydu. Müştərat, axırın dinləyir. Həl, həl. Həl, həl. Hamısı bir yerə bir. Sən daha fəxri elə ki, qürurlan ki, bu cür sən övladın 30 il işğal altında olan torba 44 günə azad etməkdə onda əməyi var, zəhməti var. Ölüm hamı üçün var, ancaq biz bilmirik. Biz bilmirik necə öləcək, ancaq bunlarla biz fərq edirik. Bəli, bəli. Sizin kimi analar, sizin kimi atalarla biz fərq edirik. Allahın da olsun. İdilər, iki dost. Bu dünyada bir idilər, getdilər o dünyada da bir oldular. Ceyhun dedi, mən yaşamaram onun söz. Bu da şəhid oldu, değil mi? Bəli. Bu şəhid. Mənim Elvinim, gözəl uşaq idi bala, gözəl övlad idi. Qohum istəyən, qardaş istəyən, atanı istəyən idi. Sentyabrın 7-si idi bala, zəng elədi mənə. Mama, səs eşitmək istəyirəm. Zəng elədi, danışdı mənimlə, dedim, haradasan bala. Dedim, mama, bizi təlimə aparırlar. Heç mən bilmədim, onun xəbəri gələnə qədər mən bilmirdim ki, o müharibədir. Hatirələr çoxdur bala, gələrdi həmişə evimizə. Gecə namaza duranda gələrdi, mənim ayaqlarımdan öpərdi, mən ayılardım. Mən heç ana deyib durulmurdu ki, bu namaza dursun. Gözüm açıb görədim onu. Çox gözəl insan. İnsan kimi, insan, oğul kimi oğul idi. Nə deyim onun haqqında, heç danışa bilmirəm onun haqqında bala. Deyəndə Elvin haqqında danışmalıyım. Bildiklərim yadırmaq. Onsuz həyat mənim üçün. Bütün analar, şəhid analarını səbir diləyirəm, mən də onun içində. İlham atasına, anasına, şəhiddən, atanasına, ilahidən səbir diləyirəm. Baba hamıza səbir diləyirəm. Bizim də borcumuzdur şəhid evinə getmək. Bunun üçün də bax bu atanın mən qapısını açıram da. Gəlib ən azından bir kişi əlmə danışıram da, o ata qürurlanır ki, mənim övladım, yəni şəhid olsa da, bugünkü gündə Azərbaycan xalqı yaddan çıxartmır. Daha qürurlanırsan ya yox? Əlbəttə heyl olmalı. Bunu həmişə deyirəm, şəhid ailələri şəhidimizdən qabaq da dolanırdı. Yəni, mutlu deyil, şəhid olacaq, ya dolanacaq, şəhiddən sonra da dolanır. Milyonlar da versə, nə verirsən, verirsən, sadəcə qayıdı, quru seçən, bir seçən çayını gəlib olub içmək, getmək, o milyonlar, o şəhidin ailəsinə milyonlardır ki, onun qapısı açıldı, ziyarət olundu, bir seçən çay içirdi. Allah sizlərin də canını sağ eləsin, Allah sizlərin gələn ayaqlarınızı var eləsin ki, yəni belə bir, nətər sənə deyim, adət ənənə eləyirsiniz. Sizlərə baxıb körpələr, balacalarımız dərs götürür. Mən sizlərlə də qürurlandım, Allahın üzrə. Va bu cür qazilərimizə bugünkü gündə biz nəzər yetirir, mən söyləyib. Bunlara biz nətər yana deyik. Bunlar bizim bugünkü gündə canlı şəhidlərimizdir. O şəhidlər, ruhları bizdən də o biri dünyada. Ancaq bugünkü gündə biz bunlara hörmət qoymalıyıq. Allahın üzrə.
bunların hesabına biz bugünkü gündə rahat gəzirik, sərbət gəzirik. Bugünkü gündə bunlar olmasaydı, sizin övladlarınız olmasaydı, 92-ci, 93-cü ildə kim olardı? Yani bugünkü gündə sizlərin qarşısında biz baş əyirik. 92-93-cü ildə Azərbaycan yeni qurulan bir dövlət idi. 180 min dövlət bütçəsi var idi, müharibə gedən ölkəydi. Necə olmalıydı ki? Yəni silah yox, bir şey yox. Bütçəsi bir avtomatı, saatdan xoşlarda avtomatlar dəyişir. Belə bir vəziyyətdə birinci Qarabağ müharibəsi şəhidlərimiz olmasa heç bizlər olmazdıq. Bizim şəhid bu şəhidlərimiz olmazdı. Torpağı müdafiə eləməsələr. Sizin o sözlə qüvvə biz belə bir adətənədə deyiləmişik son zamanlar. Birinci Qarabağ müharibəsinin şəhidləri necə evlərinə gedir. Ha işğal yox bizdə indi yəni Allah belə qardaşlarımızın canına sədaqət qrup yaratmışıq. İnşallah sizə söz veririk. Telefonu verməyə olsa gələcək görə. İnşallah heç siz tozdan da belə soruşsanız biz şəhidləri ziyarət edəcəyik, onların evlərini tanıyan bir adam bizə yönəldəcək. Yenə orada da Allah mən sevindim, dünənləri mənə zəng gəldi. Dedilər ki, Tovuzda şəhid ailələr gələcək, bir də könüllülər var. Nömrəmi verim, dedim elə mənim işim odur, nömrəmi ver, nə? Mənə deməmiş onu verməlisən. Sizlər necə deyirsiniz, Tovuza gələndə, sizlərin burada gələndə belə böyüklük çıxmasın. Yəni balaca da təşkilatımız olsa, biz bax. Bütün 69 şəhid evinə get, orada biz hələ şey olur. Sizin işin qədərlərdir, onu görməyin, çox böyük iş var, ürək lazımdır, qəlb lazımdır. Bu iş nə puldan ölçülmür, nə heç bir şeydən ölçülmür. Bu iş sırf ürəkdən ölçülür. İnsanın həyatda ən dəyərli, heç nə ilə ala bilmədiyi vaxt zamandır ki, o zaman dəqiqə və dəqiqə bizdən gedir. O dəyərli vaxtı zamanı əgər bugünkü gün şəhidlərimizin yolunu sərf ediriksə, nə xoş bizim halımıza. Evet. Əgər hansısa şəhid anasını, şəhid atasını tək zərrə qədər də olsa qəlbinə ala biliriksə, nə hal, nə xoş bizim halımıza. Bəli, düzdür. Əmanəti, o əmanəti, əsgər, vətən əmanəti, yurd əmanəti, əsgər, ocaq əmanəti, o əmanəti. Cəfərdə bütün fəaliyyətləri olub, qardaşımızdır. Özü də adı Ramindir. Ramın müqəddəs olunur. Allah canı sayılır. Bütün müharibə, bütün vətən müharibəsində canından qanına gəlir. O müharibə vaxtı bütün isti geyimlərlə tutulur. Şəhərdə iki əsgərlərimiz apardır. Üçüncü gündə də qazilərimizə, şəhid ailələrinə də qapıların açır, bütün yardımlarını eləyir. Allah canı sayılır. Emaneti, o emaneti, əsgər, vətən emaneti.